Salam hamıya, bir fidanlıq söhbətə xoş gəldiniz. Yeni buraxılışında qarşınızdayıq. Bugünkü qonağımız Fəqan Haqverdiyevdir. Yəni çoxlarının tanıdığı Fəqan Haqverdiyev. Necəsiz? Çox sağ olun. Xoş gəlmisiniz. Mən də yaxşıyam, çox sağ olun. Sağ olun. Mən də dəvətə görə təşəkkür edirəm, minnətdaram. Xoş gördük. Deməli, suallarımıza keçə bilərik. Birinci sualımız budur ki, Fəqan Haqverdiyev kimdir? Fəqan Haqverdiyev elə siz tanıdığınız kimi Fəqan Haqverdiyevdir yəni. Yəni belə deyim də, özünüzü 3 kəlmə ilə ifadə eləyəsi olsanız, necə ifadə eləyərdiniz? Özümü 3 kəlmə ilə necə ifadə eləyərdim? Yəni belə atın. Filmdə elə bir şey yoxdur, elə hamının tanıdığı, hamının deyəndə yəni bir belə deyim də müəyyən bir kütlə var, hansı ki ədəbiyyatla, şeirlə, qəzəllə maraqlanan. Yəni onlar üçün həmin qəzəllərin müəllifi, belə deyim. Aha, siz bir kəlmə ilə ifadə elədiniz. Aha, deməli belə bir sual verim. Buyurun. Siz bir neçə vaxtdır ki bu sahədəsinizdə. İlk paylaşdığınız video yadınızdadır? Yəni necə gündəmə gəldiniz, necə paylaşım elədiniz? Hansı video olduğu yadımda deyil, amma belə deyim də, mən bu qəzəlləri Facebookda yazırdım, status halında paylaşırdım. Dostumuz var, aktyor, rejissor və aktyor Kənan Yusifov. Mənə dedi ki, çək, bir dəfə belə yoxla, Instagramda paylaş. Məncə maraqlı olacaq. Açıq kompleks eləyirdim ki, ciddi sahədir, yəni əruz vəzində yazılır, şeir, qəzəldir, yəni bu janrda belə deyim, Füzuli yazıb, Nizami yazıb, Seyid Əzim yazıb. O cür ciddi sınaqlardan keçəndən sonra biraz mən yazan qəzəllər belə deyim də, həm rədifi, həm qafiyələri, həm fikir olaraq biraz qeyri-ciddidir yəni. Ona görə kompleks edirdim ki, qınaq obyekti ola bilərəm. Amma sevildi də, yəni yaxşı da oldu. Yəni sizi bugün tanıyanlar bu obrazdan əsasən tanıyırlar. Amma hansı video olduğu üzrə yadımda deyil. Rəşad Nağı var. Rəşad Nağı Mustafa şair. Ondan çəkmişdim. İlk o yadımdadır. Amma yenə də qəzəl formasında başlamışdınız da yəni. Təbii ki, bəli, qəzəl formasında olmuş. Və sizi ən çox əsəbləşdirən tənqid hansıdır? Məsələn, bu günümüzdə, yəni sizlə bağlı, əgər kommentlərə falan, rəylərə baxırsınızsa, yəni ən çox sizi əsəbləşdirən rəy belə deyim. Gördüyüm işlə bağlı deyirsinizsə, bayaq qeyd elədim ki, biraz çəkinirdim, kompleks edirdim ki, o tənqidlər ola bilər. Normal olaraq oldu da yəni. Olur yəni yaxşı olsa belə yenə də tənqid tapırlar. Ki, qəzəli, şeiri, əruz vəzni niyə bu günə qoyursan, niyə belə təqdim edirsən? Əslində, belə deyim də, Azərbaycanda hətta mənə elə gəlir ki, sosial şəbəkələr elə bir ciddi qəzəl yoxdur ki, ciddi yazılmış qəzəl bu qədər baxış yıxsın yəni. Mən elə fikirləşirəm ki, bu qəzəlin belə deyim, pis təqdim olunmağından çox, yəni daha çox kütləyə çıxır, daha çox kütləyə çıxır və ümumiyyətlə ciddi qəzəllərdən xəbəri olmayan, qəzəldən xəbəri olmayan adamlara belə artıq qəzəl janrı maraqlı gəlir. Mən öz yazdığım qəzəlləri bir keçid hesab edirəm ciddi qəzəllər üçün. Yəni buna baxırlar, belə bir janr var imiş, belə bir şey var imiş. Yazılmış qəzəllərdə də. Keçid eləyib daha ciddi şeylərə baxıb, qulaq asıb oxuya bilirlər. Təbii ki, komediyanı bir yana qoyub ciddi qulaq asanda satir olmağı müəyyən olur. O da yəqin ki, söz xiridarlarına. Bəli. Əgər bugün sosial mediada olmasaydınız, sizin həyatınız necə olardı? Bugün sosial mediada olmasam, həyatım necə olardı? Maraqlı sualdır. Mənə elə gəlir ki, o biraz qismət məsələsidir. Düz adam, bütün insanlar öz qarşısına bir məqsəd qoyur, filan yerdə olmaq istəyirəm, filan məqsədə çatmaq istəyirəm, amma qismət məsələsidir, biraz da Allahın əlindədir, o bizi hara yönləndirir, oraya gedirik. Sosial mediada olmasaydım, harada olardım deyə bir fikrim yoxdur yəni. Biznes sahəsi olsun və ya digər belə fikirləriniz olub heç? Olmayıb açıq elə bir fikrim. Yəni yaradıcı insansınız əslində. Həyat hara yönləndirib getmişəm yəni. Bugün buradayam, bu işlə məşğulam, saba bilmirəm yəni. Bəs hansısa videonuza görə real həyatda problem yaşamısınız? Hansısa videoya görə real həyatda yox, məncə olmayıb belə. Olmayıb belə bir şey. Bugünkü Fəqanla dünənki Fəqan arasında nə qədər fərq var sizcə? Mənə elə gəlir bu sual, belə deyim, daha çox uğur qazanmış adamlara verilsə daha yaxşı olar. Mən
heç bir fərq Sizin də məncə özünüzə görə böyük uğurlarınız var. Xırdadır, yəni belə bir nöqtəyə gəlməmişəm ki, dünənlə bu günü müqayisə edeyim. Məncə elə bir ciddi fərqi yoxdur, yəni. Sadəcə olaraq müəyyən kütlənin qabağına çıxmışam, belə deyim. Amma siz yəni uşaqlıqda başlamamısınız da, yəni belə yeni başlamısınız demək olar. Mən belə deyim də, bu yaxınlarda dünyasını dəyişdi. Kərim Novruzov, meyxanaçı Kərim Maşdağal, Allah rəhmət eləsin. O 2005-ci ildə, 2004-2005-ci ildə Maşdağada toyda meyxana deyəndə mənim 14-15 yaşım var idi. Mən ona canlı baxmışdım. Bir də ondan əvvəl 2001-ci ildə De Gəlsin meyxana yarışması olmuşdu. Hansı ki, qalibi dünyasını dəyişib, Allah rəhmət eləsin, Aydın Xırdalan idi. Mən o finala baxmışdım və səhv eləmirəmsə 10 yaşım var idi. Oradan açıq maraq yaranır. Ümumiyyətlə, tək məncə qəzəldə deyil, musiqi sahəsində, repdə bir çox belə deyim, tanıdığım yaxın dostlarım var ki, onların hamısı bir meyxana dövrü keçib. Yəni mən də o şeyi keçmişəm, meyxanaya bir həvəs olub, müəyyən müddət hətta demişəm. Yəni oradan başlayıb da, belə deyim, meyxanadan başlayıb. Belə demişsiniz heç özünüz meyxana? Demişəm, hə, belə toy zat az olub, yəni yenə deyim, kompleksim olub, getməmişəm. Amma çox uyğun olur ailədə, yəni elə bir mühitdə böyümüşəm ki, toyxanada meyxana deməyə qarşı olublar, amma belə deyim, şairlər, yazanlar özləri bilirlər ki, təb varsa, onu necəsə istifadə eləməlisən. Lazımdır. Mən də ciddi yazmağa çəkinmişəm ki, klassiklərimiz nələr yazıblar. Hazırki dövrdə ciddi yazan, gözəl qəzəl yazan şairlərimiz var. Onların yazdığı əsərləri oxuyub, belə deyim, qəzəlləri oxuyub, ciddi şəkildə yazmağa qorxmuşam. Təbimi, belə deyim, belə təkirəm də, qeyri-ciddi şəkildə. Amma belə ədəbiyyatla da maraqlanan birisiniz də, yəni çox. Təbii ki, mən Füzulini oxumuram, düzdür. Necə oxumuram, oxuyuram, başa düşmürəm, yəni. O qədər dərin yazıb. Mən də eşitmişəm. Həm, belə deyim, dil məsələsi deyil, o da önəm kəsb edir, amma təfsir, məna baxımından, yəni həqiqətən çox dərindir. Bir beytini oxuyursan, yəni adamı həqiqətən aparır. Ona görə mən Axund Azər Sani var, Qəzəlxan. Mən ondan bir beyt oxuyuram, başa düşmürəm, məsləhət alıram. O Füzuli şünasdır artıq demək olar. O izah edir. Həqiqətən Füzuli qəzəlində bir 8 beyt varsa, onun bir beytini başa düşəndə o bir beyt şəxsən məndə elədir ki, bir 15 gün, 20 gün beynimdə fırlanır. Hər dəfə deyirəm ki, nə dəhşət yazıb, necə ola bilər. Yəni, indi danışıq əsnasında vaxtımız yəqin ki, var ərəb bir beytini təfsirlə sizə deyə bilərəm. Deyin, əlbəttə, çox xoş olar bizə də. İndi deyə bilərsiniz, istəyirsiniz, buyurun. Sizdən eşidək elə. Füzulidə, məsəl üçün, belə bir Əliyə Vahid o vaxt, Allah rəhmət eləsin, bu danışıqlara görə eşitmişəm, ədəbiyyat alimlərimiz var, belə deyim, onların açıqlamasında eşitmişəm ki, Əliyə Vahid Füzulidən bir beyt oxuyub, başa düşməyib, gedib öz ustadının yanına, hansı ki, ustadı Azər Buzovnalı olub. Beyt də olub ki, yəni, Füzulidən də o beyt. Deyir, bu qəmlər ki, mənim vardır, bəyirin başına qoysan, çıxar kafər cəhənnəmdən, gülər əhli əzab oynar. Bəyir dəvədir. Deyir, mən qəmimi, kədərimi deyir, dəvənin başına qoysan, kafir cəhənnəmdən çıxar, deyib gülər oynayar. Yəni, Vahid deyir ki, bunun nə dəxli var ki, dəvə hara, cəhənnəmdə olan kafir əhli hara, nə deməkdir? Azər Buzovnalı, Əliyə Vahidin ustadı. Təxmini belə bir şeydir ki, Quran-ı Kərimi bilməsən, Füzuli yaradıcılığını anlaya bilməzsən. Quran kitabını gətirir, ayənin nömrəsi yadımda deyil, amma Ərəf surəsindəndir. Ərəf surəsi 40 neçənci ayədir. Ayəni belə deyim də, redaktə eləmiş kimi olmayayım, oradakı fikir tam olaraq belədir ki, sual olunur ki, bu kafir əhli cəhənnəmdən çıxıb cənnətə qayıdacaqmı? Orada belə bir şey yazılıb ki, nə vaxt dəvə iynə o sap yeri olur, nə vaxt dəvə oradan keçsə, kafir cəhənnəm əhli o vaxt cəhənnəmdən çıxar. Yəni bu çıxmayacaq deməyin bir növüdür. Yəni dərin mənalar qəzəldə, indi qəzələ qaydanda
Başa düşdünüz də yəqin bu Aha, şeyin ki, bəli. cəhənnəm əhli cəhənnəmdən o vaxt çıxar ki, dəvə iynə deşiyindən keçsin. Bəli. Füzuli deyir ki, bu beytində. Deyir, bu qəmlər ki, mən deyir, qəmlərimi dəvənin başına qoysan, o qədər deyir, o qəmdən, kədərdən arıqlayar, nazirləşər, incələşər ki, iynə deşiyindən keçər. Kafir də olan cəhənnəmdən çıxıb deyib, gilb olunur. Yəni, bir beytinin bu qədər açıqlaması var. Yəni, mən elə gəlir ki, çox genişdir də həm də. Onu gərək bir ümumiyyətcə şeirin, qəzəlin özünü gərək 1-2 gün oxuyasan ki, ondan tam bir nəticə çıxarda biləsən. Nəticə çıxartmaq bir də təfsiri çox önəmlidir. Füzulini oxuyanda mütləq ədəbiyyat alimlərinə, füzulişünaslara müraciət etmək lazımdır. Yəni, başqa cür heç mümkün deyil. Belə bir sual verim. Əgər kinoya çəkilmə şansınız olsaydı, hansı rolları canlandırmaq istəyərdiniz, oynamaq istəyərdiniz? Yəni, müasir kino aləmində də ola bilər bu. İnsan gərək belə deyim də, özünü o sahədə görsün. Yəni, sözüm doğru çıxır. İnsan özünü, belə deyim, həvəsin olan hər hansısa bir sahəyə getməklə deyil də. Yəni, həvəsiz yoxdur, hə? Yox, insan həvəs əlbəttə ki, hamı istəyər yaxşı bir filmdə, kinoda çəkilsin, amma insan gərək öz istedadını da görsün də. Məsələn, o şans bugün mənim əlimdə var. Mən CVN TV-də çalışıram icraçı prodüser olaraq. Orada da bizim kreativ direktorumuz, rejissorumuz Vüsal Əhmədzadədir, hansı ki, Qapı filmi müəllifi, bir neçə filmlərin müəllifi. Desəm, hansısa bir rol mütləq verir, amma insan gərək özünü orada görsün də. Hazır hiss eləsin də, həm də. Məşəd Babadan belə bir beyt var, deyir, hər kəs gərək öz sənətinin sahibi olsun. Dülgər dönüb heykəl taraşa, daş yona bilməz. Sizin öz sahənizdə həm də püxtələşmisiniz demək olar ki, yəni həm də ki, sizi belə tanıyırıq, bizim xoşumuza gəlir belə. Gülürük videolarınıza baxıb. Çox məntiqlidir həqiqətən. Yəni, hər belə deyim də, situasiyaya uyğun olaraq deyirsiniz deyə də tam oturur yerinə. Təşəkkür edirəm, çox sağ olun. Belə bir sual da verim. Gələcəkdə yəni bu sahədə fəaliyyətinizi davam elətdirmək istəyirsiniz? Bu sahədə? Belə deyim də, hələ ki gələcəklə bağlı, yəni sırf bu sahədə gələcəklə bağlı bir fikrim yoxdur, amma düşünürəm ki, indi o komediya janrında yazılan qəzəlləri, beytləri bu yaşda eləmək olur, amma sosial mediada 40-45 yaşında artıq bunu eləmək olmur. Həm necə deyim, hamının Allah saxlasın, ailəsi var, övladı var. Övladınız da Allah saxlasın. Sağ ol. Yəni, hər yaşın, belə deyim də, bir keçid dövrü var. Bugün bu yaşda elədiyin şeyləri 50 yaşında eləsən, təbii ki, xoş qarşılanmaz, mən elə gəlir. Bəlkə indi ona qədər dövr dəyişdi, daha fərqli tələblər oldu. Daha müasirləşdi, bəlkə 60 yaşındadır, bilmirəm. Olar inşallah. İnşallah. Suallarımız bu qədər idi. İndi verilişin maraqlı hissəsinə keçid eləyirik. Burada sizlə maraqlı bir oyun oynayacağıq. Oyunun adı rəqəmlərin duelidir. Yəni, bil-baxaq oyunudur bu. Arxa planda bizə suallar hazırlanıbdır. Yəni, inanın mənim də suallardan xəbərim yoxdur. İnanıram. İndi biz bu elə bil ki, hansımız suallara, yəni ümumiyyətcə ikimiz də suallara rəqəmdən cavab verəcəyik. Hansımız daha yaxın rəqəm verirsə... 9-a qədər, yoxsa... Yox, qarışıqdır yəni. Qarışıqdır, yəni hansımız daha rəqəmə yaxın cavab desək, o qazanır. 3 xal yəni yığmalıyıq buradan. Uduzan acı biber yeyir. Görək indi nə olacaq. İndi acı biberimiz buradadır gördüyünüz kimi. Bilmirdim allergiyanız var. Bilsəm daha çox eləyərdim. Yox, 2 dənə. Götürün. Bura yazırıq da. Aha, göstərməməyikdir. Sualları verir. Ver. İnsan gözlərinin bir gündə orta hesabla neçə dəfə qırpılır? Yəqin çox olar da. Mən axı gecəni yatmıram çox vaxt, onda laf çox qırpmış oluram. Göstərək? Göstərək. Fidan. Vallahi xəbərim yoxdur. Birdən eləmək xəbərim. Bir 3 dənə doğru cavab. Aha, tamam. Doğru cavab 14.000. 14.000. Mən 20.000 yəqin ki qırpıram da ona görə. Dünyada insanların orta ömür uzunluğu neçə ildir?
Müasir dövrdə. Əvvəl çox yaşayırdılar, ona görə deyirəm. Dəqiq. Amma belə təxmin. Pensiya vaxtıdır da. Ala bilmirlər. Fidan. Nə tərəf? Cavab 73. 73-dür. 73-dür oradan. Mən bibəri yiyim də. Nə silimdir. Belə bir şeydən biraz lap çətin olsun da. İnsan beyni bir gündə təxminən neçə min fikir istehsal edir? Bu çox olar. Neçə min? Neçə min? Mindir. Onda cəmaat ancaq fikirləşməklə həyatını keçirir. Neçə fikir yoxsa nə qədər? Neçə min fikir? Çoxdur. Çoxdur. Göstərək. Rəqəm ver. Siz. Təbrik edirəm. 3 min elə burada fikirləşmişik. 60. 60-dır. Hə, 60 min. Hə. Eniştəyindir ki. Ya dursun burada rahat. Tamam. Bismillah. Bir bal arısı saniyədə neçə dəfə qanad çalır? Saniyədə. Arı ilə bağlı anlayışım yoxdur. Çox olar ha, elə bil ki, yenə də deyil. Rəqəm ver. Siz neçə? Cavab 230'dur. Uy da 230 da saniyədə. Bir saniyədə necə 230 eləyir o? Onda o heç tərpənmir ki yerindən. Neçədir şot? Yəni şey 2-2, 3 olan qazanır ya. O yüzden Mən yeyəcəm aslında. İnsan ürəyi bir dəqiqədə orta hesabla neçə dəfə döyünür? 1 dəqiqədə orta hesab. hesablayım da oturum. Göstərə bilərəm. Yox hələ, mən fikirləşim. Arıdan çoxdur. Ay da qorxuram. Bu cavab belədir. 85-90 yazılır. 60 yazılır. Aşıl olmalı. İkimiz də onda 60 ortaq euro. alır da. Bəncə də. Bir dənə də sual Hə, bir oxumalı. dənə sual lazımdır. Sizin siz. Hazırsınız. Bir dəqiqə. Ay. Buyurun. Həm də məncə insana görə dəyişir də, desin ürək dönəkləri. İnsanın ürəyi İdmançılarda 60-dır. həm də fərqlidir. Taxardiya var da. Taxardiya da nədir onun? O laf çox olur. İnsan skeletində neçə sümük var? Neçə sümük var? Təkərə düşsün. Bilmirəm bunu. Xırda sümük. Ağlıma gəlmir. Siz yazdınız? Nə olacaqdı? Ya göstərək. Otdur. Ay da, mən Cavab 206. neçə? 206. Hə, mən biraz aşağı demişəm. Yəqin kök Mən adam. lap yuxarısını demişəm. Fidan xanım lap aşağı. Məncə də bu da şey deyil məncə. 206, 64 çıxanı, 130, Nə qədər qalır? 500 idi. Hı. Yox, daha çox. Hə, daha Hə, da üstündə olmalı. Hə, okey, hə. Onda buyurun. Daha yaxın sizinki də, hə? 206. Mən düzdüm. Nuş olsun. Sağ ol. Özüm gətirdim, özüm. İyi, mən balacasını götürüm də. İşte olsa siz dediniz işləyək də əsas o da bunu. Mən olursam Vuran deyəcəkdim. kimi yandırır. Nədən bilirsən?
istəyirəm. İstəyən yemək. Bir, bəs Bir dənə də yandırır ya. Mən yeyə bilmirəm. Başqa şey yazın da. Yeyib də heç olmaya birim məndə. 100 dənə ye. Yox, işte. Yeməyin məncə. Pisdir. Sağ ol. Bəs Bu dəfə bağışlayıram. oyunumuz bu qədər idi. Çox xoş oldu. Allah acı biber yedim. Mən uduzdum. Heç nə, bugünlük bu qədər idi. Çox sağ olun gəldiyinizə görə. Siz sağ olun dəvətə görə. Təşəkkür edirəm. Bugünlük bu qədər idi. Sağ olun. Sağ olun.